Hayat yardım edilir. Burada olan bütün insanlara, bu məclisin ərsəyə gəlməsində zəhməti olan insanlara, xüsusən aqsaqqalımız Mehdibəy Səfərova və Eldəniz müəllimə. Mən Eldəniz müəllimi 14-15 yaşından o vaxt ziyalılar hərəkatına gedirdim şehir məclisinə. Oradan tanıyıram, onun yadında qalmaz, mənim anda yadında qalıb. Orada bir məclis var, bir təşkil eləmişdi, şehir məclisləri. Mən də az yaşlıydım, mənə apardılar ora. Allah ona can sağlığı versin. Aslan İsmailov Azərbaycanın vicdanı. Əlisan İzad bir əsərində deyir ki, Rusiyanın vicdanı bir şairin yazısının adını çəkir, amma şükür Allah, Rusun bir vicdanı varsa, Azərbaycan xalqının vicdanları çoxdur. Mən o vicdanların hamısını birliyə çağırıram, çox xahiş edirəm Aslan müəllim, sizdən təvəqqə edirəm. Mən gedirəm arada, yəni o demokrati düşərgəyə çox yaxınam, gedirəm, iştirak edirəm, amma o liderlərə sizin adınızla, burdan sizə çox xahiş edirəm. Artıq birləşməyə vaxtıdır. Əgər birləşməsələr, onlar bir tarixdə, Azərbaycan tarixində qara ləşə kimi qalacaq və ətrafında olan 5-10 dənə insan da bu il gələcək onların yanından. Yəni, çox xahiş edirəm sizdən, çatdırın bizim gənclərin bu dəqiqə istəkləri. Biz birlik olsa, bütün gənclər onların arxasında gələcək. Amma hərə bir yerdə, bir qərərgahda otursa ki, mənim partiyam qalib gələcək, heç kim onların arxasında getməyəcək və gedə də bilməz. Eşq olsun. Toluşum o vaxtı Aynes telekanalında finala qədər məni yüksəldən öz talış xalqım, türk xalqım, oradan talışla bir söz dedim. Votmekir, şümənim maçqardan toluşum, yəni sizi öpürəm. Yuvan votdan, şümənim maçqardan. Bütün Azərbaycanın ləyaqətli övladlarını birliyə səsləyirəm. İnşallah biz bütün xalqlar çiğin-çiğinə Qarabağ torpağını işğaldan azad eləyəcəyik və Allahdan arzu edirəm ki, Mehdi müəllimin onda da maddi, mənəvi imkanı, gücü çatsın ki, Şuşada, Kəlbəcərdə, Laçında belə tədbirlər təşkil edir inşallah. Qardaşa, qardaş əli ilə atılan daşlara bax. Daşa dönmüşlərə daşla yarılan başlara bax. Tanıdır insana insan özü öz kimliyini, tanımır bir-birinin haqqını. Qardaşlara bax. Aç mənim qəlbimi, qəlbində olan dağlara bax. Üzlü üzsüzlərə, satqınlara, yaltaqlara bax. Canı ilə yaşayan kəslərə aciz dedilər, qeyrətin tapdalıyıb yüksələn alçaqlara bax. Millətin haqqı talan, dildə yalan sözlərə bax. Göz dikim yollara, yollarda qalan gözlərə bax. Üzülüb, zülmü üzündən yorulub insanlar, sarı yarpaq kimi qəmdən saralan üzlərə bax. Zərli ziynətlərə, sərvətlərə, tazlara bax. Qəmli yoxsullara, məzlumlara, möhtazlara bax. Nə gözün doydu, nə qarnın. Gözün ac, qarnın tox. Doyduru az gözünü, aç gözünü azlara bax. Azlara bax. Gəl. Mərcisin toluşu ruhi, toluşu əməkxana. Mənim Azərbaycan əməkxalarım çox deyənə, gecə gündüz biz Azərbaycan əməkxana deyirik toylarda. Amma bu məclisi özümə borc bilirəm. Öz şərəf borcumu yerinə yetirmək üçün bir toluşsa əməkxana səhərdimlə əlaqədər etmən, təzə bir şey çıxarda bilmədim. İnşallah bir dəfə eşitmişsiniz. Amma gələn dəfələrdə yeni-yeni repertuarlar çıxardaq. Toluşi ovi, toluşi ovun tarixi dəvun. Nominin, hürmətinin, qəriyyətinin toluşa qavun. Bəməku iqlə xüne, iqlə dine, iqlə zəvun. Xəbəm əsləm dəvəku, qonravəşə, qon toluşə. Con ədəm iqlə ton əstəyə toluşə. Thank you.
var ana. Maşallah koluşun testinde sen har var ana. Reşti kutal kataji meskuva London koluşu. Reşti kutal kataji meskuva London koluşu. Xevemezden tını ku kumravajı kum koluşu. Zoneden iğne zoneste toluşu zon toluşu. Bu meyxananı vətənpərvər ruhda inkişaf eləmək istəyirik. Çox əfsus ki, evlilər indi vətənpərvər ruhunda bu mövzuları yaxın buraxmırlar. Hətta bir dəfə Space-də bir Qarabağ sözünü işlətdim, dedilər, nə onu işlətmirsən, onun olsa kəsəcəklər orada. İndi biz çalışırıq gələcəkdə, ümid edirik ki, inşallah biz bu arzularımızı yerinə yetirə bilərik. Çox sağ olun, Allah var edəsin.